Ay Molla kardeş, bir de kolar sizi. Buyur benim balam, buyur. Ay Molla kardeş, size bir 3 tane sualım var. Olar, ben aratayım. Buyur, eşitirəm sizi, buyur. Ay Molla kardeş, Rusça danışmak günahdır, yoksa yok. Da, kardeşli benim balam, olmaz. Biz Müslümanız, öz dinimiz var bizim. Molla kardeş, bir xayş edin bərdələriniz. Ay Molla kardeş, ben ərimi həkimle anlatsam, ne kadar cəhənnəmdə yanarım, Molla kardeş. Mən balam, olmaz. 50 il sən əzab çəkərsən, yanarsan cəhənnəmdə. Əmrullah qardaş, ben məlimlə anlatsam, nə qədər cəhənnəmdə yanaram? Yox, mənim balam, olmaz. Cəhənnəmdə sən əbədi yanarsan. Əmrullah qardaş, ben ərmi molla ilə anlatsam, nə qədər cəhənnəmdə yanaram mən? Ay səni! Nə cəhənnəm, nə cəhənnəm? Sən deyən birbaşa cənnətə getmək istəyirsən.